Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala Muhammedin ve alihi tahirin. Ve lanetullah ala a'daihim ecma'in minel an ila liqa yevmiddin. Rabbi şirah li sadri ve yassir li emri ve ahlul ugdata min lisani yafkahu kavli. Allahümme kulli veliyyikel hüccati bilin hasan. Salavatka aleyhi ve ala abai fi hadhihi sa'ati ve fi kulli sa'ah. وَلِيًّا وَحَافِظًا وَقَاعِدًا وَنَاصِرًا وَدَلِيلًا وَعَيْنًا حَتَّى تُسْكِنَهُ اَرْضَكَ تَوْعًا وَتُمَتِّيَهُ ف۪يهَا تَو۪يلًا İstəyirəm bir neçə cümə insan barəsində danışaq, insanı tanıyaq və elə hesab edirəm ki, insanı tanısaq, dinin əmir və qadağalarının da fəlsəfəsini, mahiyyətini bilərik. Həmçinin dinin, vəhyin zərurətini anlayarıq. Və belə olanda insanların dinin göstərişlərinə, əmir və qadağalarına tabi olması da, təslim olması da, onları yerinə yetirməsi də rahatlaşır. O cəhətdən istəyirəm ki, bir neçə cümə insan barəsində danışaq. Həmçinin İnsanı tanımaq, Allahı tanımağa da səbəbdir. Biz bunu hədislərdə də eşitmişik. Mən ərəfə nəfsə, fəqət ərəfə Rəbbə. Biz bunu hədislərdə də eşitmişik. Hədis buyurur ki, kim əgər özünü tanısa, Rəbbini tanıyacaq. Keçid almaq istəyirəm insanla bağlı mülahizələrə. Biz Quranı oxuyanda müxtəlif ayələrlə rastlaşırıq insanlar barəsində. Bəzi ayələrdə insanı tərif edir, bəzi ayələrdə isə insanı məzəmmət edir. Bəzi ayələrdə insanı yaxşı tanıtdırır, bəzi ayələrdə isə insanı yaxşı olmayan cürə tanıtdırır. Sual yarana bilər ki, yəni insan hansıdır? İnsanın biçimindən danışır bəzi. Bu biraz belki de bazen ziddiyetli görsənə bilər. Ama vəh bizə bunun kökündən də danışır ki, əslində nə baş verir, nə üçün insan barəsində müxtəlif sözlər deyilir. Mən misal üçün bəzi ayələrdən oxuyum. Məsələn, İsra surasının 70-ci ayəsində oxuyuruq ki, Bismillahirrahmanirrahim. Və ləqəd kərrəmnəl bəni Adəm. Biz Adəm övladını kəramətli və şərafətli etdik. Bu, insan üçün ən böyük təriflərdən biridir. İnsan, Allah mütəal buyur ki, mən insanı şərafətli etdim, kəramətli etdim. Başqa bir ayədə Allah mütəal buyurur ki, Bəqərə surəsinin 30-cu ayəsində Və id qalə rabbukə lil mələikə inni cəilun fil ərdi xalifə Allah mələklərə buyurdu ki, mən yeryüzündə xəlifə, canişinim qərar vermək istəyirəm. Hətta bilirik ki, mələklər orada etiraz edəndə ki, ilahi, bəs sən yenə qan tökən, yaradırsan. Orada Allah mütəal cavabında buyurdu ki, İnni ə'ləmu mala tə'ləmun, mən bildiyimi siz bilmirsiniz. Burada da, bu ayədə də həm mələklərin nəsə bilməyi, və Allaha belə deməyi, eyni zamanda da Allahın onlara cavabı insan barəsində bizdə fikir formalaşdırır. Ki, onlar niyəsə qan tökmə məsələsini gündəmə gətirirdi mələklər. Allah da buyurur ki, mən xəlifə yaradıram. Sonra Allah yenə də onların sözlərinin qabağında buyurur ki, mən bildiyimi siz bilmirsiniz. Yəni, elə deyil, siz deyən kimi deyil. Bax, bu ayələr İnsanın şərafətindən danışır, insanın əzəmətli yaradılışından, əzəmətli varlıq olmasından danışır və s. ayələr. Amma bəzi ayələr də insanı məzəmmət edir və yaxud da insanın biçiminin belə deyim, pisliyindən danışır. Məsələn, biz Adiyyat surəsinin 6-7-ci ayəsində oxuyuruq ki, İnnəl insanə li rəbbihi ləkanud. Və alə zalikə lə şəhid. Və innəhə alə zalikə lə şəhid.
Həqiqətən insan Rəbbinə qarşı nankordur. Həqiqətən insan Rəbbinə qarşı nankordur və özü də buna şahiddir. Və yaxud da İbrahim surəsinin 34-cü ayəsində biz oxuyuruq ki, innəl insanə ləzəlamun kəffar. Həqiqətən insan zalımdır və nankordur, küfr eləyəndir. Bu dəfə də insan zalımdır, küfr eləyəndir. Elə bil bəyəxçi kimi bu tərifə bir zid ayələrdir bunlar sanki. Ələq surəsinin 6-7-ci ayəsində oxuyuruq ki, innəl insanə ləyətğa. Həqiqətən insan tüğyan eləyir. Ərrəəhüs təğnə, özünü ehtiyatsız görəndə. Bax, bu kimi ayələr bizə insan varlığını iki cəhətdən tanıtdırır. Bizə sanki anladır ki, insanın iki cəhəti var. İnsan belə də ola bilər, elə də ola bilər. İnsan yaxşı da ola bilər, insan pis də ola bilər. İnsan Allahın xəlifəliyi məqamına da ucala bilər. İnsan ayədə keçən kimi zalim də ola bilər, nankor da ola bilər və s. Bunlardan bizə din xəbər verir. Bizə insanın iki cəhətli olduğunu tanıtmaq istəyir. Bəs necə olur ki, belə olur? İndi insan hansıdır axı? Və yaxud da hər ikisi ola bilirsə, insanın hər iki cəhəti varsa, bunun kökü nədir? Niyə insan belə olur? Niyə insan elə olur? Bunu yenə də din bizə xəbər verir və bizə bunu aydınladır. Burada ümumiyyətlə bir məsələyə toxunmaq istəyirəm. Vəhyin doğrudan da zərurəti vardır. İnsanın belə cəhətli olmasını vəh gəlir bizə xəbər verir. Həm insanın cəhətlərindən danışır vəh bizə. Həm də bu cəhətlərin səbəbindən danışır, yaranmasından danışır. Ondan sonra da aləmlərin Allah gəlir bizə əmr və qadağalarını buna uyğun verir. Bu Allahın həqiqətən də rəhmətidir. Ümumiyyətlə, aləmlərin Allahının vəh göndərməkdə məqsədi nədir? Burada qısa da olsa haşə etsin bu məsələni deyim ki, sonralar bundan xəbərimiz olsun, silsiləvi mövzularımızda bunları mən hər dəfə təkrar etməyim. Ümumiyyətlə, vəhyin göndərilməsində məqsəd budur ki, aləmlərin Allahı bəndələrini xoşbəxt və səadətli görmək istəyir. Həm dünya, həm ahirətdə. Yəni, dinin istəyi budur ki, insanlar həm bu dünyada, həm ahirətdə xoşbəxt və səadət əhli olsunlar. Və vəh insanın, təbii ki, insanın ağlı var, təbii ki, insanlıq təcrübə ilə müəyyən həqiqətləri ələ gətirir. Bugünkü dünyamızın belə bir vəziyyətə gəlməsi, inkişafı, tərəqqisi insan ağlının və insanın təcrübəsinin məhsuludur. Biz bunu görürük. İnsan hər cəhətdən inkişaf edir. Bugünkü insan hər cəhətdən inkişaf edir və onun yaşamı üçün hər cür şərait vardır. Möhtəşəm şərait vardır. Amma bəzi həqiqətlər var ki, onları insanın əqli və insanın təcrübəsi heç vaxt anlaya bilməz, ona çata bilməz. Belə bilgiləri əldə eləyə bilməz insan. Ona görə də belə bir vaxtda vəh gəlir. Yəni, vəhyin missiyası ancaq budur. İnsanın əqillə və təcrübə ilə çata bilmədiyi həqiqətləri insana aşılasın. Bu, hansı həqiqətlər insanın ruhundan xəbər versin? Çünki insan əqli ilə və təcrübə ilə ruhu tapa bilməz. İnsan bu dünyadan sonra başqa bir dünya var və o dünya əbədi dünyadır və insan əbədi olaraq orada yaşayacaq və o əbədi dünyanın yaxşı və pis tərəfi var, yəni əzab və saadət tərəfi var, yəni cənnət və cəhənnəm, bunu insan ağlı ilə heç vaxt tapa bilməz. Və yaxud da necə etsin ki, insan cənnətdə olsun, necə etsin ki, insan cəhənnəmə düşməsin, bunu insan heç vaxt tapa bilmir və bu məsələlər həddindən artıq zəruri və ciddi məsələdir, həyat əhəmiyyətli məsələdir. Ona görə də aləmlərin Allahı
Məhz bu iş üçün peyğəmbərlər göndərir, imamlar göndərir. Yəni öz nümayəndələrini göndərir. Və onlara vəh göndərir. Mələkləri bu işə qatır. Həzrəti Cəbrail əleyhissalam bu vəh mələkidir. Mələklər vəhin gəlməsində vasitəçi olurlar. Niyə? Çünki bir məxluq var ki, onun çox yaxşı potensialı var. O xəlifə olacaq qədər, o uca kəramətli, şərafətli olacaq qədər, o cənnət və cənnətin üst dərəcələrində yaşayacaq qədər potensiallı bir varlıqdır. Amma onun başqa yönləri də var. Şimdi birazdan bundan danışacağım. Bunun nəticəsində o aşağı ola bilər, o zalim ola bilər, o pisliyə qarışa bilər. O cəhətdən alimlərin Allah və insan da özü bunu başa düşməz. İnsan özü başa düşə bilmir. Ona görə də onlara vəhy lazımdır. Alimlərin Allahı vəhyi məhz bu zərurətdən göndərir. Yoxsa belə deyil ki, vəhyi göndərir ki, insanlara desin ki, mən sizin Rəbbinizəm, xəbəriniz olsun, siz məni görmürsünüz və mən sizin Rəbbinizəm, siz məni ibadət etməlisiniz. Mənə xatır oruç tutmalı, mənim qarşımda səcdə etməli və s. və ilaxir. Belə deyil, bu diktator fikridir. Bu belə şeylər Allahdan çox-çox uzaqdır. Yəni, məqsəd bu deyil ki, alimlərin Allahı özünə çağırır və öz hədəfi üçün. Bəli, burada özünə çağırış var, özünə ibadət. Amma o da yenə sənin üçündür. Biz bunu valideyn misalında da deyə bilirik. Ata övladına elə hey mənə itaat edəcəksən deyir. Amma özü üçün yox. Övladım mənə itaat edəndə onda daha yaxşı olacaq onun üçün. Çünki mən onun ən yaxınıyam və mən bilirəm, mən ona daha yaxşı yol göstərəcəm. Çünki o bilmir, onun yaşı azdır. Ona görə də səhv təfəkkürdür ki, insanlar elə başa düşür ki, bizi Rəbbimiz yaradıb, ona görə də bizi özünə bəndəliyə çağırır. Ki, mən sizin yaradanınızam, siz də təbii ki, yaradanınıza bir bəndəlik, bir qulluq göstərməlisiniz. Bu, ancaq bunu fikirləşmək və bunun sonunu düşünməmək, fikirləşməmək, bu Allah üçün düzgün fikir deyil. Sən demə Allahın işi budur ki, vəhy vasitəsi ilə bizi əbədi olaraq səadətə çatdırsın və içimizdə olan o həqiqi potensialı üzə çıxarsın. Bu çox mühüm məsələdir. Və həmən vəhdir ki, gəlir bizə, xəbər verir ki, vəhyin sayəsində biz anlayırıq ki, vəhy bizə öyrədir ki, dini mətnlərdə biz öyrənirik ki, insanın iki istəyi və iki meyli var. İki yöndə olan istəyi və meyli var. Onlardan biri fitri meyillərdir ki, biz buna fitrətimiz deyirik. O birisi isə insan təbiətindən dolayı olan istəklərdir, instiktiv istəklərdir, meyillərdir. Buna biz nəfsimizin istək və meyilləri də deyə bilirik. Hər iki istək qüvvəsinin öz trayektoriyası var. Hər iki istək insan üçün lazımlıdır və hər ikisi də şuursuzdularsa da, amma öz trayektoriyası var və insanı o istiqamətdə meyilləndirir, sürükləndirir deyək. İnsanı o tərəfə tətikləyir. İnsan o tərəfə, həmin öz trayektoriyası tərəfə sürüklənir. Bundan bizim xəbərimiz olmalıdır. Amma bu istəklər bir-birlərinə zidd istəklərdir. O istəklərdən biri bizim fitrətimizdir. Biz tez-tez bu sözü istifadə edirik. Deyirik ki, bizim fitrətimiz var, bu fitri istəkdir. Amma buna biraz açıqlama gətirmək lazımdır. Ümumiyyətlə, bilirik ki, Quran da bu fitrət məsələsindən danışır. Rum surəsinin 30-cu ayəsində Allah buyurur ki, فَاَقِمْ وَجْهَكَ لِدِّينِ الْحَنِيفَ فِتْرَةَ اللّٰهِ اللَّتِ فَتَرَ النَّاسَ عَلَيْهَا Üzvü Allahın sizə fitri olaraq verdiyi dinə tərəf çevirin, tutun. Allahın sizə fitri olaraq verdiyi dinə tutun. Buradan biz başa düşürük ki, bu vəhv vasitəsini Allah bizə anladır ki, bizim bir fitrətimiz var və göndərdiyi vəhv də o fitrətə uyğundur. Deməli, bizim zaten içimizdə bir trayektoriya var getmək üçün. Allah bizə bir qüvvə qoyub ki, o bizi bir trayektoriya ilə aparacaq. Dini də bizə təqdim edir ki, bu din o trayektoriyaya uyğundur. O meylə, o istəyə uyğundur.
Din həmən o meyil və istəyə uyğundur. Bu bizim fitrətimizdir. Fitrət barəsində deyilir ki, fitrət elə bir qüvvədir ki, insanı haqqa tərəf sürüklüyür. Haqqa tərəf meyilləndirir. Allaha tərəf meyilləndirir. İnsan onun vasitəsilə haqqı, Allahı, yaxşılığı tapır. Yəni, onun hamısının içini mən hamısını bir yerdə haqq kimi deyirəm. Amma bir də bizim nəfsimiz var. Qərizə hisslərimiz, instinktiv hisslərimiz var. Bunlar nədir? Bunlar bizim nəfsimizin qüvvələrindən doğan istək və meyillərdir. Bunlar da bizim dünyada yaşamağımızı təmin edən hisslərdir. Biz bu hisslərin vasitəsilə dünyada yaşayırıq. Biz bu hisslərin, bu istəklərin, bu meylin sayəsində dünyada var oluruq. Əxlaq elmində bunun geniş müzakirələri olur. Yəni, bu o elmdə müzakirə olunur ki, orada danışılır ki, insanın ruhunda şəhvət qüvvəsi və qəzəb qüvvəsi var. Onların da hər birinin bölməsi var və onlar insanı biri ayaqda qalması üçün, yaşaması üçün, o birisi isə onu qorumaqla məşğuldur. Və bu hisslər isə dediyimiz kimi şuursuzdur və insanları həyatda qalmağa sürüklüyür. Həyati məsələləri ələ gətirmək üçün sürüklüyür. Və belə olanda nə baş verir? O şuursuzdur deyə, nəfsimizin istəkləri şuursuzdur deyə dünyaya tərəf meyillidir. Dünyəvi şeylərə meyillidir. Nəfsin istəkləri nədir? Bizim təbiətimizin nə istəkləri var? Onlara tərəf meyillidir. Bu dəfə aləmlərin o daha çox bu istəklə, hər iki tərəfdə istək var. Amma fitrətin istəyi özünə uyğun bir şeyləri tapa bilmir deyə real olaraq daha çox. Ona görə də onun fitri istəklərindən əvvəl onun maddi aləmə aid olan hissləri daha öndə olur. Çünki insan maddi aləmdən daha çox təmasdadır axı. Görürsün ki, bizim Allah barəsində, yaxşılıqlar barəsində vicdanımız, insanlığımız haçan vəcdə gəlir. Hansısa situasiya yarananda həmən vaxt ki, fitrət özünü göstərir. Amma daha çox insan üçün nəfsinin istəklərinə uyğun bir hadisələrin içindədir. Hər an o nəfsinə uyğun bir hadisələrin içindədir. Ona görə də o daha çox nəfsinin istəklərinin arxasındadır. Amma bu çox qorxuludur. O ki, yuxarıda sadaladığımız ayələr var idi. İnsan zalimdir, insan nankordur, insan kafirdir, insan tüğyan edər. Bu ona görədir ki, insanın nəfsinin istəkləri, ki, dediyimiz kimi ona lazımdır, zəruridir dünyasını yaşaması üçün, o istəklər kontrola alınmayanda onda insanı başqa bir varlığa çevirir. Ona görə də bəlkə də mələklər də orada Allaha deyəndə ki, ilahi, belə bir qan tökən varlıq yaradırsan, düzdür, burada başqa versiya da var ki, əvvəlkiləri görüb deyirdi mələklər. Bəzi alimlər də deyir ki, yox, insanın yaradılışından xəbər tutdu. Bildi ki, belə bir insanın qan tökməyə potensialı var, qan tökə bilər. Onda Allah mütəal buyurdu ki, mən bildiyimi siz bilmirsiniz, yəni mən onlara vəhd də göndərəcəm. Mən onlara hər şərait yaradacam ki, onlar bu zəruri hisslər ki var, o zəruri hisslərini kontrolda saxlayacaqlar və mənim xəlifəm məqamına çatacaqlar. Mən onlar üçün belə bir şərait yaradacam. Odur ki, aləmlərin Allahı bəzi hədislər əsasən 124 min peyğəmbər göndərdi. Odur ki, Allah 4 kitab göndərdi. Odur ki, həyatın ümumiyyətlə ana xətti budur. Həyatın hədəfi bundan ibarətdir. Həyat bundan başqa bir şey deyil. Ümumiyyətlə xəbərimiz olsun. Din ancaq bunun üçün gəlib. İnsanın fitrəti var. O fitrət insanı böyük, əzəmətli yerlərə çatdıra bilər. Allahın ayədi buyurduğu kimi, ləqəd kərrəm nəlbəni Adəm, mən kəramətli və şərafətli bir varlıq yaratmışam. Ora gəlib çata bilər insan. Əgər o fitrətinin səsinə qulaq asmazsa, onda insan
nəfsin istəklərinə tərəf yuvarlanır. Ona görə də bu məsələlərə görə məhz vəh gəlir. Vəhyin işi bundan ibarətdir. Vəh gəlir bu iki məsələdən insanı xəbərdar eləsin ki, səndə belə bir iki cəhətlilik var, amanın bir günüdür sən nəfsin istəklərinin arxasında getməyəsin. Sən nəfsi istəklərinin arxasıca getsən, mənim yaradılışım olan bu əzəmətli, bu kəramətli, şərafətli varlıq puç olar, xarab olar, cəhənnəmə gedər, əzaba düçar olar. Hələ bu azmış kimi başqalarına da problem yaradar. Ona görə də amanın bir günüdür, belə olmasın. Çox, həyatın çox ciddi məsələsidir. Mən sizə Quran ayəsi oxuyuram. Siz bunları bilirsiniz. Allah-u Teala Şəms surəsində valla bu məsələləri ciddiyə almalıyıq biz. Şəms surəsində Allah 11 dəfə and içir. Bilirik ki, Quranda belə bir yer yoxdur ki, Allah bu qədər and içsin. Və bu qədər anddan sonra bir məsələdən bizi xəbərdar edir. Deməli, bu məsələ həddindən artıq ciddiyyətli bir məsələdir. Buyurur ki, Qəd əfləhə mən zəqqaha və qəd xabə mən dəssaha. Özünü paçlayan nizat tapacaq. Nəfsinin istəklərini kontrol edən, onları orta həddə saxlayan nizat tapacaq. Ancaq nizatı bunlar tapacaq. Və qəd xabə mən dəssaha. Nəfsini qorumayan, nəfsindən müğayət olmayan, nəfsi istəklərini kontrola almayan isə zəlalətə düşəcək. Bədbəxt olacaq. Allah bizə görürsünüz sanki dinin hamısını, bütün dinin gəlməsinin, bu qədər peyğəmbərlər, bu qədər nə bilim davalar, bu qədər məsələlər, bu qədər kitablar, hər şey məhz bunun üzərindədir. Din sanki bunun üçün gəlir. İnsanın fitrət və nəfsi istəklərinin arasında o gedən mübarizə nəticəsində. Əlbəttə, onların bir-biri ilə mübarizəsi, davası yoxdur. Çünki onların hər ikisi şüursuzdur. Allah onlara bir trayektoriya çizib, onlar öz trayektoriyası üzrə hərəkət edirlər. Amma insan bu dünyada yaşayıb ahirətini qazanmalıdır deyə onun nəfsi qüvvələri daha çox qabaqdadır, daha çox gündəmdə olur. Və ona görə də insan daha çox nəfsinin istəklərinə meyillidir. Amma bu isə çox təhlükəlidir. Bu isə çox narahat edici bir məsələdir ki, o üzdən aləmlərin Allahı bu qədər işlər görür, peyğəmbər göndərir, kitablar göndərir. Ümumiyyətlə, dünya yaranandan, yəni ilk insan yaranandan peyğəmbərdir, Həzrəti Adəm peyğəmbərdir. Və bu sistem, bu Allahın höccətiyyət sistemi, Allahın nümayəndə sistemi qiyamətə qədər davam edir. Niyə? Çünki insan var. İnsan varsa, o nəfsinə tərəf getməyə meyillidir. Və nəfsinə tərəf gedən insan isə həm özü bədbəxt olur, həm özü çuruma düşür və başqaları üçün də problem yaradır. Bütün bu dediklərimi bir iki ayədə oxuyuram sizə Furqan surəsinin 43-44-cü ayələrindən görün Allah indi mən danışdıqlarımı necə ayə ilə də birəbir deyir aləmlərin Allah. Bu məsələnin ciddiliyini həqiqətən gündəmə gətirir ki, amanın bir gündə olmaz, olmaz nəfsi başlı başına buraxmaq. Görün bunu necə qətiyyət və ciddiyyətlə bir-bir bizə başa salır. Biz yenə də bu ayələrdən sonra da mənim dediyim sözü yəqin təsdiqləyəcəksiniz ki, sanki din ancaq bu iki məsələ üçün nazil olub. Yəni, insanda bu iki istiqamətlilik var deyə din gəlir ki, nəfsi kontrolda saxlasın. Nəfsin ciddiyyətini insanlara anlatsın. 11 dəfə and içib Şəms surəsində buyurur ki, kim nəfsini islah etsə, ondan müğayyət olsa, nicat tapacaq. Nicat tapmaq istəyənlər ancaq bunu etməlidirlər. Nicat tapmağın şərti yolu ancaq nəfsin istəklərini kontrolda saxlamaqdır. Əlbəttə, aradan aparmaq deyil, əvvəla apara bilməli aradan. Çünki o var, insan diriykən o var və onu tətikləyəcək, sürükləyəcək bu məsələlərə. Təbiidir bu. Fitrət də tətikləyir, sürükləyir. Amma fitrət üçün gələ situasiyalar yaransın.
Ona görə elə din gəlir bizə fitrətin istəklərini gündəmdə olması üçün din gəlir bizə. Bəs nə deyir ki, din sizin fitrətinizə uyğun gəlir. Demə dinin göstərişlərini biz edəndə bu dəfə fitrətin istəklərinə, fitrətin istəklərinə cavab vermiş oluruq. Fitrəti qidalandırmış oluruq. Din ona görə buyurur ki, din sizin fitrətinizə uyğun şəkildə yaradılıb. İndi oxuduğum ayələrə baxın, nəfsin pisliklərinə, nəfs insanı nə edə bilər, hara çatdıra bilər barəsində aləmlərin Allahının dediklərinə baxın. Buyurur ki, ərəəytə mən ittəxəzə iləhəhu həva əfə əntə təkunə aleyhi vəkilə. Deyir ki, sən nəfsin istəklərini, nəfsi istəklərini özünə ilah qərar verəni görürsən, o kəsləri görürsən, onlar nəfsin istəklərini özlərinə ilah qərar veriblər. İlah qərar veriblər, hətta həmçinin bunu da demək olar ki, ilah qərar veriblər, yəni ilah o kəsdir ki, onun dediyini yerinə yetirməlisən, onun sözünə baxmalısan, ona tabi olmalısan. Bunlar isə nəfsi istəklərinə tabi olublar. Sonra Allah mütəal buyur ki, əfə əntə təkunə aleyhi vəkilə. Sən ona vəkil ola bilərsən, sən onu istədiyin kimi eləyə bilərsən. Allah demək istəyir ki, yəni sən o elə bir halda durumdadır ki, sən onun heç bir işinə kömək eləyə bilməsən. Bunu demək istəyir Allah. Yəni sən onun heç bir işini dəyişə bilməsən, müdaxilə eləyə bilməsən. Çünki o nəfsinin hansı mərhələsindədir? Nəfsi özünə ilah qərar verib. Vəssalam. Bu insan o qədər nəfsinin istəkləri üçün edib. Artıq onun nəfsinin istəkləri tamamilə ona hakimdir. Tamamilə ona hakimdir və onun durumu elə bir vəziyyətdədir ki, ey Peyğəmbər, sən belə onun üçün hansısa bir işi görə bilməzsən. Sən onun xeyrini, heç bir işi görə bilməzsən. Onda artıq vəziyyət başqadır. Sonra Allah mütəal biraz da həmən kəsin, həmən nəfsini özünə ilah vermiş kəslərin başqa yönlərindən də danışır. Buyurur ki, Əm təhsəbu ənə əqtərəhum yəsməunə əv yəqilunə. Sən elə bilirsən ki, onlar eşidirlər və yaxud da düşünə bilirlər. Sən onların eşitdiyini cüman eləyirsən. Təhsəb ənə elə hesab eləyirsən ki, onlar düşünürlər, eşidirlər. Təqilunə, yəqilunə, yəsməunə. Onlar elə bilirsən eşidir. Onlar elə bilirsən düşünə bilir. Yəni Allah demək istəyir ki, belə kəslər eşitməkdən və düşünməkdən də artıq əlləri üzülüb. Bunlar eşitmirlər. Bunlar düşünmürlər. Artıq nəfsə o qədər tabi olublar ki, bu kəslərdə hər şey bağlanır. Bu çox qorxulu ayələrdir bunlar. Vallah çox qorxulu ayələrdir. Görün hələ sonunda Allah mütəalə buyurur. Deyir ki, İnhum illa kəl ənam. Onlar heyvan kimidirlər. Necə heyvan düşünməz? Heyvan vəhşidir. O nə istəsə eləyəcək? Heyvanın dayanması üçün heç bir amil yoxdur. Heyvanın fitrəti yoxdur. Heyvan ancaq qərizədən, instiktdən ibarətdir və onu heç bir kontrola salan mexanizm də yoxdur. Vəhş də yoxdur, onun ağlı da yoxdur. Ona görə nə istəsə eləyəcək? Allah buyurur ki, belə kəslər özlərini bir vəziyyətə saldılar ki, onlar kəl ənam, onlar heyvan kimidirlər. Sonra Allah buyurur ki, bəlhum ədəllus səbila. Bəlhum əzəl, yəni heyvandan da pisdirlər. Bu daha dəhşətli sözdür. Yəni, yenə heyvanın şuuru yoxdur deyə, onun vəhşiliklərində yenə də bir həd var, yəni bilirsən də budur. Amma insan həm də ağla sahibdir, vəhmiyyəyə sahibdir axı. O, vəhşiliyin yollarını tapa bilir. O, daha ciddi vəhşiliklər eləyə bilir. Biri budur, bu, o bəlhum əzəl, yəni ondan da pislinin mənası iki cürdür. Biri budur ki, insan insandır deyə, ağlı var deyə, bu dəfə vəhşiliklərini heyvandan daha yaxşı şəkildə eləyə bilir, yaxşı şəkildə dırnaq arası, yəni daha pis vəhşiliklər eləyə bilir. Çünki düşünə bilir, ən pis vəhşiliklər eləyə bilir və
Həmçinin demək olar ki, o heyvandan aşağıda ona görə ki, heyvanın ağlı yoxdur deyə, ona vəhy gəlməyib deyə, o peyğəmbər sistemini anlamır deyə belə eləyir. Amma bir insan şuurlu şəkildə ağlı ola-ola belə vəhşiliklər eləyirsə, onda bu heyvandan pis. Çünki insanın həm də fitrəti var, insanın həm də vicdanı var. O əgər vicdanının da hisslərini ayaq altına alırsa, o əgər fitrətinin istəkləri ayaq altına alırsa, həqiqətən heyvan deyil o. O heyvandan da zəlalətdə olan bir varlıqdır. Heyvandan da zəlalətdədir. Biz bu ayələrin hamısından başa düşürük ki, həqiqətən nəfs çox ciddi məsələymiş. Bütün dinlərin göndərilməsi, Allahın istəyi təlaşı budur sanki. İnsan barəsində Allahın missiyası bundan ibarətdir. İnsan iki cəhətə malikdir və bu iki cəhətini kontrol etməlidir. Bütün hər şey bunun üçün. Əgər kontrol etməsə, xoşbəxt olmayacaq heç, həm də əksinə əzabın özünə çevriləcək. Bədbəxt olacaq. Bunu Allah bizə din vasitəsilə anladır ki, biz bu məsələlərdə ciddi olaq. Amma Allah bizə dinlə anladırsa da, biz bunun real nümunələrini də tarixdə görürük. Tarixdə oxumuşuq, eşitmişik və görmüşük. Biz Xocalıda da gördük bunu ki, onlar insanlara hansı işgəncələr verirdilər. Biz bunları görmüşük. Biz bilirik ki, onlar nə işlərdən çıxırdılar. Elə bir şeylər ki, vallah deyirəm, yəqin siz də mənim kimi. Belə şeyləri heç adamın eşitməyə taqəti yoxdur. Belə şeyləri insan heç eşitmək istəmir. Bəzi şəkillərə, görüntülərə insan baxmaq istəmir. Və bu gün biz bunu Fələstində də görürük, real şəkildə. Çox tükürpədici hadisələr baş verir. O kadrlara baxmaq olmur, izləmək olmur. İnsanın özü etməsə də vicdanı hətta ona baxacaq qədər dözümsüzdür. Allah insanı belə yaradıb, insan ona baxa bilməyəcək qədər dözümsüzdür. Orada öz övladını gözünün qabağında itirən valideynlərin göz yaşlarına baxmaq mümkünsüzdür. Yəni buna baxmaq olmur. Və öz valideynlərini itirən övladların, balaların göz yaşlarını görməyə insanın taqəti yoxdur. Peyğəmbər buyurur ki, dünyanın sonuna bir gündə qalsa, mənim nəslimdən olan o bir nəfər gələcək. Gələcək və o yeryüzünün zülm və ədalətsizliklə dolduğu kimi yeryüzünü ədalətlə dolduracaq. Və biz buna inanırıq. Və biz buna inanırıq ki, hələ bu dünyadaykən bizim ağamız və Mövlamız gələcək və bu zülmün kökünü kəsəcək. Və hələ bu dünyada haqq batilə qalib olacaq. Axirətdə isə, qiyamətdə isə həqiqətən kafirlərin və zalımların aqibəti çox pis olacaq. Bismillahirrahmanirrahim. Allahümme inna nes'aluka ve nad'uk bismikal azimil a'zam. El a'zzil ecellil ekrem ve bi abdillahil Hüseyin ya Allah. Ya Allah, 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 ya Rahman, ya Rahim, ya Muqallib el-Qulub, səbbit qulubən əla dinik. Allahümə əccil li vəliyyikəl fərəc, Allahümə əccil li vəliyyikəl fərəc, Allahümə əccil li vəliyyikəl fərəcə, Mevlana sahib əz-zəman və cəalna min ənsarihi və əvani. İlahi və Rəbbi, İmam Zaman əleyhissalamın zuhurun təcil ilə, İlahi İmam Zamanın əli ilə bu zülümlərin kökünü kəskinən. İlahi bizi İmam Zamanın xidmətçilərindən, ona kömək eləyənlərdən, onun ürəyini sevindirənlərdən qərar verdirən. İlahi İmam Zamanın hörmətinə dünyanın hər yerində məzlum olanlara köməklik elə, onlara öz köməyini göndərcinə. İlahi İmam Zamanın hörmətinə bizlərin günahlarını bağışla, bizləri nəfsinə qalib gəlməkdə köməklik elə. Bi haqqı Muhammedin ve alihi tahirin salavat.